bir hücum hadisələri başqa məcraya aparır. Havadan zərbələr davam etdiyi müddətdə Liviya xalqı 42 illik qəddar hakimiyyətdən sonra Müammar Qaddafini zorla taxtdan endirdi. Komanda necədir? Yaxşıdır. 3 keçmiş dəniz piyadası, 1 nəfər də keçmiş ranger. Məsələni çözmək üçün onlar əllərindən gələn hər şey edəcəklər. Bu gün səfirin Merlə şəxsi görüşü var. Qapalı məclis olacaq. Ehtiyatlı ol! Lənət gələsən. Zibil, jiletləri geyinin. Onlar çərdə bir qapısından gəlirlər. RPG! Ehtiyatlı ol! Zibil! 13 saat. Benghazi'nin Məxfi Əskərlər filmi. 17 iyun. Saat 23'de.